Sabunçuda dostunu amansızlıqla öldürməkdə ittiham olan 18 yaşlı Rəhim Əsədovun məhkəməsi başlayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən ilk iclas maraqlı epizodla yadda qalıb. Baxılan cinayət işində Rəhim həmyaşlıdır Rəşid İmanovu çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirməyə görə mühakimə edilib. Ona əməlinə görə Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla qəsdən adam öldürmə, 120.2.11 quldurluq, hədə qorxu ilə tələb etmə, terrorçuluq və ya banditizmlə əlaqədar adam öldürmə və 181.3.3-cü külli miqdarda əmlak əldə etmək və zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurulmaqla quldurluq maddələri ilə ittiham verilib. Bu maddələrin sanksiya həddi isə ömürlük məhkumluğa qədərdir. Öldürülən gəncin hüquqi varisi atası Rüstəm İmanovdur. O məhkəmədə gözlənilməz çıxış edib. Bu oğlunu öldürməkdə ittiham edilən şəxsdən şikayətçi olmadığını, hətta dərhal azadlığa buraxılmasını xahiş edib. Onun dedikləri isə məhkəmə salonunda oturan hər kəsi təəccübləndirib. Mən istəyirəm onu azadlığa buraxasız. Cavan uşaqdır. Nədir olub da? Olardı ki, mənim oğlum da onu öldürərdi. İstəmirəm o mənim dustağım olsun. Hüquqi varisin bu sözləri Rəşidin nənəsini özündən çıxarıb. Nə danışırsan sən? Hara buraxsınlar? Mənim uşağımı yaman günə qoyana ömürlük cəza verilməlidir. Novruz Kərimovun sədirliyi etdiyi hakimlər və prokuror isə hüquqi varisin dediklərini başa düşülən hesab etməyib. Cinayət işi araşdırılması üçün məhkəmə baxışına verilib. Qeyd edək ki, hadisə 4 ay əvvəl baş verib. Təqsirləndirilən gəncə əvvəl 120-ci maddənin yüngül bəndi ilə cinayət işi başlansa da, istintaqın gedişində ona ağır maddələrlə yekun ittiham elan edilib.